Sülh məramları ne zaman çıkacak ve Rusya bizim için necə çalışır? Bilirsiniz, biz Napolyon sindromundan çok uzak durmalıyız. Sosyal şebekelerde bu Napolyonçuluk var. Biz hamıdan güclüyük, Rusya kimdi, İran kimdi, filan kimdi. Mən də pafosla danışa bilərəm bu saat, mən də çox şey deyə bilərəm, boş-boş vəədlər verə bilərəm, amma reallıq tamam başqa şeydir. Biz bilməliyik ki, Azərbaycana göz dikən, Azərbaycana məhv olmasını istəyən çoxlu dövlətlər var. Regionda Gürcistan ve Türkiye'den savaya hiçbir devlet Azerbaycan'ın inkişafını istemir. Tam əksinə məhvini arzulur ve bunun için elinden gelen edir. Ve devletimizin xüsusi təşkilatları, təhlükəsizlik strukturları, inandırım sizi sutkada belki 24 saat çalışırlar ki, bu təhlükələri ve təhdidləri, çağırışların karşısını alsınlar. Ben bu arada geniş danışmaq istemezdim, ama mütəxəssislər anladı mənim ne demək istediğimi. Məsələ digər məsələdir ki, biz pislə çox pis arasında seçim etməliydik. Pis Rusiya sülh məramlarıdır, çox pis beynəlxalq hərbi kontingentidir. Biz pisi seçdik. Qaldı ki, sülh məramlı məsələsi dünyanın heç vaxt, heç bir yerində sülh məramlı sülhü bərqərar etmiyor. Əksinə, münaqişənin daha da gərginləşməsində səbəb vəsitə, bəzən də bilavasitə vəsilə olublar. Elə bir prezident yoxdur ki, sülh məramlılar hansı bir münaqişəni yatıra bilsinlər. Yoxdur belə bir şey. Rusiyalı sülh məramlılarsa sülh məramlıdırlar. Sülh yaradıcı deyirlər. Sizin de mənim de məramlarımız ola bilər. Sizin məramınız ola bilər ki, kainata hökmdarlıq eləyəsiniz. Mənim de məram ola bilər ki, dulusçu olum. Amma məram ayrı şeydir, əməl ayrı şeydir. Anlayırsınız mı nə demək istəyirəm? Onlar sülhü yaratmırlar. Məramları var. Biz sülh istəyirik. Amma əllərində avtomat var. Əldə avtomatla necə sülh istəmək olar? Bu bir. İkincisi de bu bədbəxtlərin, mən belə də demək istəyirəm, bəlkə də biraz kobud çıxar, amma bunu mən deməmişim. Bunu General Volkov deyib ki, biz ən bədbəxt insanlarıq ki, real səlahiyyətimiz yoxdur. Həqiqətən də onların səlahiyyəti yoxdur. Güc tətbiq etməyə, silahlı erməniləri təqib etməyə və nəsə etməyə. Amma bir həqiqət də var ki, Rusiyalı sülh məramlılar ermənilərlə çox yaxındadılar. Onlar çox istəyirlər ki, ermənilər orada zəifləməsinlər. Onlar çox istəyirlər ki, münaqişə mümkün qədər davam etsin. Onlar çox istəyirlər ki, sülh müqaviləsi mümkün qədər gec imzalansın. Çünki silahlı ermənilər götürək ki, sabah birdən-birə yoxdur. Və bütün o Qarabağlı ermənilər Azərbaycan vətəndaşını qəbul etdilər. Silah sülh məramları nə zərurət, nə ehtiyac qalacaq həmən gün? Həmən gün Azərbaycanı tərk etməlidir. Məhz bu səbəbdən Rusiya əlindən gələni edir ki, münaqişə öz həllini yaxın vaxtlarda tapmasın. İranda bunu edir, amma çox kobud və primitiv şəkildə. Fransa da edir, digər ölkələr də edirlər.